Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, yenə məscid imamlarına və məscidə gələn dindarlara nəsihətlərimiz davam edir. Məscidlərdə bəzən görürsən ki, bir qism digərinə salam vermir. Hətta pis-pis adlar qoşur bir-birlərinə. Belə müsəlmana yaraşmaz. Bu cür hərəkət müsəlmana yaraşmaz. Əgər kiminsə səhvi varsa, o səhvi ona təklikdə başa salmaq, o səhvdən onu çəkindirmək müsəlmana yaraşan əməllərdəndir. Yox, əgər cəmaatı o səhvi edən adama qarşı təhrik edib, onu gözdən salmağa çalışacaqsınızsa, bu birbaşa Allahın ayəsinə və Peyğəmbər s.ə.v-in hədisinə zidd olacaq. Allah s.ə.v Ənfal surəsində deyir ki, Fəttəqullah və aslihu zətə beynikum. Allahdan qorxun və öz aranızdakı olan münasibəti düzəldin. Peyğəmbər s.ə.v də İmam Buxari və Müslimin rəvayət etdiyi hədislərdə deyir ki, ey Allahın qulları, qardaş olun. Müsəlman qardaşına arxa çevirməz, onun qeybətini etməz, ona həsəd etməz və ona pis gözlə baxmaz. Ən əsas yeri gəlir. Heç bir müsəlmana 3 gündən artıq müsəlman qardaşı ilə küsülü qalmaq yaraşmaz. Yenə bir əhvalat danışım sizə. Məscid imamlarının biri cəmaata etdiyi gözəl bir nəsiyyəti. İmam görür ki, məsciddə bir toplum adam bir nəfərin haqqında çox pis danışır. Həmin o adamı da tanıyır, bilir ki, o adam çox xeyirxah insandır. İndi bir dəfədir, 2 dəfədir, səhv eləyib. İnsan səhvsiz deyil ki, hər bir Adəm övladı səhv edir. Deməli, qalxır minbərə, əlinə bir kağız, böyük bir kağız götürür və o kağızın ortasına bir qara nöqtə qoyur. Nəsihət edir, nəsihət etdikdən sonra, qardaşlıq barədə nəsihət edir, sonra o kağızı göstərir cəmaata, deyir, ay cəmaat, nə görürsünüz burada? Hamı baxır, bir ağızdan deyir ki, qara nöqtə. İmam onları utandırır. Deyir, utanmırsınız. Bu boyda ağ kağız gözünüzə girmir. O qara nöqtəni gördünüz. Gözünüzə ancaq o göründü. Ayıb deyil sizin üçün. Cəmaat imamın onlara nə demək istədiyini başa düşür, etdikləri əmələ görə peşman olur və o adamdan gedib üzr istəyirlər. Allah bizə ömrümüzün sonuna qədər mehriban qardaş olmağı nəsib eləsin. Subhanakallahumma və bihamdikə əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ileyk.